Ümumilli lider Heydər Əliyevin anadan olmasının 101 illiyi münasibətilə Sabunçu Gənclər Mərkəzində konsert keçirildi. Cahangir Cahangirov adına xor kollektivi zəngin repertuarla çıxış etdi. Muğam müsabiqəsinin iştirakçıları Səbinə Ərəbli, Zeynəb Nəcəfova, eləcə də Hüseyn Əliyev, Anar Hüseynli solo ifaları ilə səhnəyə çıxdılar. Əməkdar artist Nərgiz Əliyevanın konsert meysteri olduğu proqramda Üzeyir Hacıbəyli, Cahangir Cahangirov, Fikrət Əmirov kimi bəstəkarların əsərləri səsləndirildi. Proqram çərçivəsində Laçın, Qızım, Süsən Sümbül, Oyna Yar, Evləri Var Xana Xana kimi xalq mahnıları ifa edildi. Şahnun Qasımova, Bağır Kərimov, Seymur Novruzov, Sevgi Əlizadə, Mədəniyyət xəbərləri.